Həftənin əsas xəbərləri. İctimai Palata bəyanat verdi. Naxçıvanda jurnalist və hüquq müdafiəçisinə qarşı cinayət işi açılıb. Hüquq müdafiəçisinin məhkəməsi şahid ifadəsi ilə davam edir. Hökumət jurnalistlərə təzyiqlərə göz yumur. Partiya liderləri mitingçilərin məhkəməsində iştirak etdi. Hüquq müdafiəçisi Vidad İskəndərovun həyatı təhlükədədir. İctimai Palatanın şənbə günü keçirilən yığıncağında ölkə gündəmində yer alan 3 aktual məsələ ilə bağlı bəyanat qəbul edilib. Naxçıvanda insan hüquq və azadlıqlarının durumu 2 aprel aksiyasına görə həbs olunanların məhkəmə işi ilə bağlı və ali məktəblərdə təhsil haqlarının artırılmasına dair bəyanatlar demokratik qüvvələrin mövqeyini əks etdirir. Bəyanatda Babək rayonu Nehrəm kəndində sakinlərin su problemi ilə bağlı keçirdikləri dinc etiraz aksiyasına mülki geyimli hökumət adamlarının zoraki müdaxiləsi və bir sıra sakinlərə xəsarət yetirilməsi, olay zamanı AXCP Naxçıvan şöbəsinin sədr əvəzi Yaşar Bağırsoy və onun qardaşı Zeynal Bağırsoya qarşı amansız davranışlar, reportyorların azadlıq və təhlükəsizlik institutunun və Turan İnformasiya Agentliyinin yerli müxbirlərinə qarşı baş vermiş zorakılıq, Almaniyalı jurnalistin bölgədən qeyri-rəsmi deportasiya olunması, Naxçıvan Muxtar Respublikasında hökm sürən despotik rejimi möhkəmləndirmək istiqamətində atılan addım kimi dəyərləndirilib. İctimai Palata Naxçıvan Muxtar Respublikasında insan hüquq və azadlıqlarının bu cür kobud şəkildə pozulması hallarından dərin narahatlıq keçirir və baş verənləri qətiyyətlə pisləyir. Palata bəyan edir ki, Naxçıvanda baş verənlər Azərbaycan hakimiyyətinin düşünülmüş siyasətidir. İnsan haqları və demokratik prinsiplərin pozulduğu Azərbaycanda hakimiyyət daha da irəli gedərək ən qəddar, amansız metodları Naxçıvanda sınaqdan çıxarmaq və sonra bunları bütün ölkə miqyasında tətbiq etməklə məşğuldur. 2 aprel aksiyasında tutulanlarla bağlı İctimai Palata hamını məhkəmədə əsassız ittiham olunan dönməz mübarizləri vicdan məhbuslarını müdafiə etməyə çağırır. Bəyanatda deyilir ki, İctimai Palata qanunsuz qaldırılmış cinayət işlərini məhkəmədə baxılması zamanı yol verilən qanun pozuntularını qanuna sayğısızlıq kimi qiymətləndirir. İqtidarı ölkə qanunlarına və beynəlxalq konvensiyalara hörmətlə yanaşmağa dəvət edir. İctimai Palata dövlət ali məktəblərində təhsil haqlarının artırılması qərarını qətiyyətlə pisləyir və hökuməti öz qərarına yenidən baxmağa çağırır. Eyni zamanda bəyan edir ki, bu istiqamətdə azad gəncliyin mübarizəsinə sona qədər dəstək verəcək və bu məsələni daim gündəmdə saxlayacaq. Azərbaycan hakimiyyətini isə xəbərdar edir ki, sosial durumu kəskin pisləşməyə yönələn bu cür addımlar cəmiyyətdə qarşı durmalara zəmin hazırlayır. Bugün Şərur rayon prokurorluğu reportyorların azadlıq və təhlükəsizlik institutunun bölgə müxbiri Həkim Eldostu Mehdiyevə qarşı Cinayət Məcəlləsinin 189.1.1-ci maddəsi ilə elektrik enerjisinin talanması ittiham irəli sürüb. Mehdiyev bildirib ki, prokurorluğun müstəntiqi Sənan Paşayev ondan Şərur rayonundan çıxmamaq barədə iltizam alıb. Müxbir 1050 manat həcmində elektrik enerjisindən qanunsuz istifadədə təqsirləndirilir. Mən dövlət vəkilindən imtina etdim, Mehdiyev bildirib. O, cinayət işini uydurma hesab edir. Bunun hüquq müdafiəçisi və jurnalist fəaliyyəti ilə bağlı olduğunu bildirib. Günahı sübuta yetirilərsə, Mehdiyevi 3000 manata dək cərimə və ya 2 ilə dək islahedici iş gözləyir. İyulun 15-də yerli hakimiyyət avtoyumada elektrik enerjisindən qanunsuz istifadə etdiklərinə görə Mehdiyevlərin evinə gələn elektrik xəttini kəsib. Lakin Mehdiyevin sözlərinə görə istifadə olunan elektrik enerjisinin pulu ödənilib və bunu təsdiqləyən sənədlər var. Həkim Eldostu Mehdiyev hesab edir ki, ona təzyiqlər iyunun əvvəlində Naxçıvana gəlmiş Frankfurt Allgemeine Zeitung qəzetinin şərhçisi Mikhail Ludwig'i müşahidə etdikdən sonra başlayıb. Avqustun 2-si və 3-də Göyçay rayon məhkəməsində Hakim İlxan Süleymanovun sədrliyi ilə hüquq müdafiəçisi Vidadi İskəndərovun məhkəməsi davam edib. Proses ötən məhkəmə iclaslarında Vidadi İskəndərov və onun vəkili Xalid Bağırovun qaldırdığı vəsadətin araşdırılması ilə davam edib. Belə ki, müdafiə tərəfi İskəndərova verilmiş ittihamın tərkibi barədə məhkəmədən yazılı izahat istəyib.
Bir qədər mübahisədən sonra hakim bu vəsadətin təmin edildiyini deyib. Vidad İskəndərov saxlanma şəraitinin qanunun tələblərinə uyğunlaşdırılması, vəkili Xalid Bağırova qarşı hədələrin və təhqirlərin dayandırılması, baş prokuror Zakir Qaralova qarşı cinayət işinin başlanması barədə vəsadət qaldırıb. Hakim vəsadətlərin heç birini təmin etməyib. Zərər çəkmiş Şərafəddin Bayramov ifadə verməyə hazırlaşarkən zalda əyləşənlərdən birinin yersiz replikası ilə məhkəmə zalında qarışıqlıq yaranıb. Proses Şərafəddin Bayramovun ifadəsi ilə davam edib. Bayramov savadsız olduğunu icra nümayəndəsinin təklifi ilə gerçək məzmununu bilmədiyi kağıza qol çəkdiyini, İskəndərovu tanımadığını deyib. Cinayət işinin digər epizodu üzrə şahid qismində ifadə verən 2 sıralı seski məntəqəsinin katibi Eldar Babayev, Vidad İskəndərovun bir qrup şəxslə seski məntəqəsinə gələrək seçicilərə vermək üçün kəsilmiş 9 bileteni aparmaq istədiyini, amma buna imkan verilmədiyini deyib. İskəndərov məntəqədə web kamera quraşdırıldığını xatırladaraq şahidin verdiyi yalan ifadənin üstünün açılması üçün həmin çəkilişin məhkəməyə təqdim edilməsi barədə vəsadət qaldırıb. 16 saylı seski məntəqəsinin üzvü şahid Məzahir Cəfərov bildirib ki, məntəqə açılanda 16 bileteni səhv kəsiblər və buna görə protokol tərtib edərək həmin biletenləri ləğv ediblər. Amma İskəndərov seski məntəqəsinə gələndə müşahidəçilərdən kimsə ona bu barədə məlumat verib və o da masaya yaxınlaşdı. Həm səhv kəsilmiş 16, həm də düz kəsilmiş 4 bülleteni götürüb. Şahidin sözünə görə sözü gedən bülletenlərdə deputat Şəmsəddin Hacıyevin lehinə işarələr də Vidad İskəndərov tərəfindən atılıb. Dünən və bugün də proses şahid ifadələri ilə davam edib. Bu ifadələrin əksəriyyəti istintaq zamanı verilmiş ifadələri təqzib edib. Xatırladaq ki, Vidad İskəndərli Cinayət Məcəlləsinin 159.3-cü vətəndaşı öz ifadəsinə zidd səs verməyə məcbur etmə və ya onun səs verməsinə mani olma və 160.1-ci seçki komissiyalarının işinə müdaxilə etmə və ya təsir göstərmə maddələri ilə təqsirləndirilir. Bu ittihamlarla o 3 ilə qədər azadlıqdan məhrum edilə bilər. Azərbaycan hökuməti 8 jurnalistə barışıq üçün 40.000 avro təklif etsə də, jurnalistlərə qarşı olan pozuntunu tanımaqdan imtina edir. Bunu reportyorların azadlıq və təhlükəsizlik institutunun rəhbəri Emin Hüseynov bugün dəyirmi masada deyib. Rətidə keçirilən dəyirmi masada 2007-ci ildə toplaşma azadlığı hüququnun pozulması ilə bağlı 8 jurnalistin Azərbaycan hökumətinə qarşı iddiasına Avropa İnsan Hüquqları Məhkəməsində baxılmasına həsr olunub. Bugünlərdə Azərbaycan hökuməti məsələnin məhkəmədən əvvəl yoluna qoyulması məqsədi ilə jurnalistlərə kompensasiya ödəməyə hazır olduğunu bildirib. Emin Hüseynovun fikrincə, Avropa Məhkəməsinin bu işi üzrə qərarı sərbəst toplaşmaq hüququ sahəsində Strasburg Məhkəməsinin Azərbaycanla bağlı ilk qərarı ola bilər. Məqsəd toplaşma azadlığının növbəti dəfə pozulması faktının Avropa Məhkəməsində təsdiqlənməsinin qarşısını almaqdır. Bu barışıq deyil, çünki hökumət pozuntuları tanımaq istəmir və jurnalistləri döyən polisləri cəzalandırır. Hüseynov vurğulayıb. İddiaçılardan biri Turan Agentliyinin direktoru Mehman Əliyev məhkəmə prosesinin keçirilməsinə tərəfdardır. Pul əsas məsələ deyil, ölkədə durum demək olar ki, o dövrdən indiyə dək get-gedə kəskinləşir. İnsanların sərbəst toplaşmaq hüququ pozulmaqda davam edir, o bildirib. Onun sözlərinə görə, Azərbaycanda vətəndaşların konstitusiya ilə təminat verilən miting, piket keçirmək və digər şəkildə kütləvi etiraz bildirmək hüququ demək olar ki, qadağan edilib. Belə icazəsiz aksiyaların iştirakçıları polis, məhkəmə və digər təzyiqlərə məruz qalır. Digər iki iddiaçı Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahidov və müstəqil icmalçı Şahvələ Çobanoğlu da analoji mövqeydədir. Şikayətçilərdən heç olmasa biri hökumətlə razılaşmasa, iş üzrə məhkəmə iclası keçiriləcək və çox güman ki, şikayət təmin ediləcək Əliyev bildirib. Digər 5 iddiaçı Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu və qəzetin 4 əməkdaşı Azər Ayxan, Etibar Seydağa, Elşad Məmmədli, Zabil Müqabiloğlu tədbirdə iştirak etməyiblər. Xatırladaq ki, jurnalistlər iddia ərzəsində Avropa İnsan Hüquqları Konvensiyasının 11-ci maddəsinin pozulduğunu bildirərək onlara vurulan mənəvi ziyana görə hər birinə 5.000 avro verilməsini tələb edirlər.
Bugün isə Bayıl rayon məhkəməsində hakim Elnur Həsənovun sədirliyi ilə İctimai Palatanın 2 aprel mitingində həbs olunan fəalların işi üzrə məhkəmə iclası keçirilib. Hər dəfə olduğu kimi məhkəmə binasının qarşısına AXCP üzvləri Sahib Kərimov, Arif Alışlı, Babək Həsənov, Zülfiqar Eyvazlı, Müsavat Partiyasından Elşən Həsənov və bitərəf Elnur İsrafilovun yaxınları silahdaşları toplaşıblar. Prosesdə Müsavat Başqanı İsa Qəmbər və AXCP sədri Əli Kərimli də iştirak ediblər. Bugünkü prosesdə yenidən şahid ifadələri dinlənilib. Şahidlərin əksəriyyəti polislərdir. Vəkil Yalçın İmanovun sözlərinə görə ifadə verən polislər təqsirləndirilən şəxslərin avtobusun şüşəsini sındırdığını görmədiklərini deyiblər. Vəkillər polislərin məhkəmədə dedikləri ilə istintaqa verdikləri ifadələrin ziddiyyət yaratdığını bildirərək onların şahidlikdən kənarlaşdırılması və cinayət məsuliyyətə cəlb olunmalarına dair vəsadət qaldırıblar. Eyni zamanda vəkillər işi aparan müstəntiqlərin şahid qismində dindirilməsini istəyiblər. Lakin hakim vəsadətləri təmin etməyib. Prosesdə qalmaqal da yaşanıb. Uca səslə məhkəmənin saxta və siyasi sifarişli olduğunu deyən bir qadın zaldan çıxarılıb. Həmsinin yeniyetmə oğlan telefonla çəkiliş apararkən məhkəmə nəzarətçiləri onu zaldan kənarlaşdırıblar. Proses avqustun 10-da şahid ifadələri ilə davam edəcək. Təqsirləndirilənlər Cinayət Məcəlləsinin 233-cü ictimai qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə və 186.1-ci özgənin əmlakını qəsdən məhv etmə və ya zədələmə maddəsi ilə də ittiham olunurlar. Həbsdə olan hüquq müdafiəçisi Vidad İskəndərovun həyatı təhlükə altındadır. Onun səhhətində ciddi problemlər var. Şəkərli diabetin ağır formasına baxmayaraq, hüquq müdafiəçisinə gərəkən tibbi yardım göstərilmir. Bu barədə reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun rəhbəri Emin Hüseynov bugünkü dəyirmi masada bildirib. Hazırda Göyçay rayonunda İskəndərovun məhkəməsi gedir. O, cinayət məcəlləsinin 159.3-cü vətəndaşı öz iradəsinə zidd səs verməyə məcbur etmə və ya onun səs verməsinə mani olma və 160.1-ci seçki komissiyalarının işinə müdaxilə etmə və ya təsir göstərmə və 132-ci döymə maddələri ilə təqsirləndirilir. Hüseynovun fikrincə tam siyasi sifarişdir. Prosesin xüsusi təhlükəsizlik tədbirləri şəraitində keçirilməsi və məhkəmə binasının mühafizəsinə qonşu Ağdaş rayon polis idarəsinin narkobiznesə qarşı mübarizə şöbəsinin əməkdaşlarının cəlb olunması bunu deməyə əsas verir. Vidad İskəndərovu sanki terrorçu kimi mühakimə edirlər. Hüseynov vurğulayır. Onun fikrincə, proses Göyçay rayon icra hakimiyyətinin diktəsi ilə keçirilir. Belə ki, icra hakimiyyətinin əməkdaşları prosesdə iştirak edən jurnalistləri və hüquq müdafiəçilərini təhqir edir. Hakim foto və video çəkilişlərin aparılmasına icazə vermir. Məqsəd təzyiq və işgəncələr yolu ilə hüquq müdafiəsini sındırmaqdır, RATİ-nin rəhbəri bildirib. Hüseynov hüquq müdafiə təşkilatları və diplomatik korpusun prosesə diqqət göstərmədiyini qeyd edib. Yalnız ABŞ səfirliyi prosesə müşahidəçi qismində öz nümayəndəsini göndərir. Vəkil Xalid Bağırov məhkəməni tragikomediya adlandırıb. O diqqəti zərər çəkənlərin və şahidlərin əksəriyyətinin ruhi xəstə olmasına yönəldib. Vəkil hesab edir ki, işin rayon prokurorluğunda deyil, baş prokurorluğunda aparılması onun siyasi xarakterli olmasından xəbər verir. Bağırov İskəndərovun ağır şəraitdə saxlandığını, gəzintiyə çıxarılmadığını bildirib. Vəkil hökmün obyektiv olacağına ümid etmir və güman edir ki, Strasburg məhkəməsinə şikayətin verilməsi məqsədi ilə iş yuxarı məhkəmə orqanlarına çıxarılacaq. Hüquq müdafiəçisi Rəsul Cəfərov İskəndərovu potensial siyasi məhbus adlandırıb. O, qeyd edib ki, İskəndərovun adı Avropa Şurasına və digər beynəlxalq qurumlara göndəriləcək siyasi məhbuslar siyahısına yazılacaq.